Yenunun 13-cü saat 17:40-da Ermənistan silahlı qüvvələrinin bölmələri Vədi rayonunun arazdəyən yaşayış məntəqəsində yerləşən mövqelərindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini minaatanlar da daxil olmaqla iri çaplı silahlardan atəşə tutub Azərbaycan Müdafiə Nazirliyinin məlumatına görə ordumuzun bölmələri tərəfindən cavab tədbirləri görülür. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Müdafiə Nazirliyi bildirir ki, bölgədə vəziyyətin gərginləşməsinə görə bütün məsuliyyət Ermənistanın hərbi-siyasi rəhbərliyinin üzərinə düşür.